Saatlı rayonunun Qaralar kəndindəki alça bağı 14 hektar ərazini əhatə edir. Bu bağda Naxçıvan göyçə çəkilib. Təxminən 15 günə yaxındır alça bağında mövsümü işlər başlayıb. Yəni ağaclar budanaraq növbəti mövsümə hazırlanır ki, barı yaxşı olsun. İş budamasının ana amacı ağaçları yeni vejetasyon döneminde daha mahsuldar, daha keyfiyetli ve kalibre olarak daha üst düzey mahsul verecek şekilde budamak. Bunun için ihtiyacımız olan şey güneş ışığını daha iyi şekilde ağaçlara çattırabilmek. Bunun için ağaçların ortasındaki sıkışıklık yaradan budakları götürüyoruz. Burada da məqsədimiz odur ki, keçənləri biz burada məhsulu verdi. Amacı məhsul biraz xırda, kalibri balaca olduğu için yerli bazarlarda tələbat biraz az oldu. Yani bazarlarda tələbat odur ki, böyük olsun, ən aşağısı 25, 30, 40 qrama qədər, 50 qrama qədər bu alça böyüyə bilir. Qeyd edək ki, bu bağdan 50 tona yaxın məhsul götürülməsi nəzərdə tutulur. Keçən il isə ağaclardan 30 ton alça bazara çıxarılıb. Aydın Yavərzadə, Elgiz Abdurrahmanlı, Dünya TV.